Biri vardı, biri yoktu. Bir baba ile bir nene var idi. Onların Alyonka adlı bir kızları var idi. Lakin komşulardan heç kim onu öz adıyla çağırmırdı. Ham ona kəpənək deyirdi. Bax, deyərdilər, kəpənək bu zatı otarmağa apardı. Bax, kəpənək Liska ilə göbələk yığmağa getdi. Alyonka yalnız bunu eşidirdi. Kəpənək, kəpənək. Bir gün o evə gəlib anasına şikayətləndi. Anacan, niyə heç kim məni öz adımla çağırmır? Anası köksünü ötürüb dedi. Ona görə ki, sən bizim gözümüzün ağı qarası, bircə qızımızsan. Nə qardaşın var, nə də bacın. Sən də çəpərin dibində bitən gicitgən kimi böyümüsən. Bəs mənim bacı qardaşlarım hardadır? Sənin heç bacın olmayıb. Anası dedi, bu doğrudur, amma sənin üç qardaşın olub. Anacan, bəs onlar hardadır? Kim bilir, sən hələ beşikdəykən onlar ot püskürən ilanlarla vuruşmağa, insanlara, özlərinə xoşbəxtlik aramağa gediblər. O vaxtdan bəri də onlardan bir soraq yoxdur. Anacan, mən onları axtarmağa gedəcəm. İstəmirəm mənə gicitgən kəpənəyi desinlər. Ata-anası onu nə qədər dilə tutsalar da, Alyonka fikrindən dönmədi. Onda anası dedi, səni tək buraxa bilmərəm. Belə uzaq yola tək çıxmaq üçün hələ çox balacasan. Bozatı qoş, onun da get. Bozat yaşlıdır, ağıllıdır, o səni qardaşlarının yanına aparar. Amma, bax ha, qardaşlarını tapana qədər heç yerdə durma. Gecə gündüz bilmədən get. Alyonka bozatı qoşub, biraz çörək götürüb yola düşdü. Kənddən təzəcə çıxmışdı ki, nə görsə yaxşıdır. Onların yaşlı iti Liska arabanın arxasınca qaçır. Alyonka onu geri qaytarmaq istəsə də fikrini dəyişdi. Qoy gəlsin, yolda darıxmaram. Az getdilər, düz getdilər, dərə təpə düz getdilər. Bir yol ayrıcına çatdılar. Bozat dayandı, arxaya baxmağa başladı. Alyonka ondan soruşdu. Kişnə, kişnə, mənim atım. Söylə, söylə mənə Bozat. De, hansı yolla mən gedim? Qardaşlarım de hardadır? Bozat başını qaldırdı. Kişnədi, sol tərəfə gedən yolu göstərdi. Alyonka onun başını buraxdı. Güllü çəmənlərdən, qalın meşələrdən keçdilər. Qaş qaralanda sıx meşəliyə gəlib çatdılar. Baxanda gördülər ki, yolun kənarında bir koma durub. Alyonka komaya yaxınlaşan kimi oradan qozbel, bir dəri, bir sümük, uzun burnu olan bir qarı çıxdı. Qarı Alyonkanı saxladı və dedi, Ey ağılsız qız, gecənin bu vaxtı hara gedirsən? Qorxmursan, səni canavarlar yeyərlər. Gecəni mənim evimdə keçir, səhər süb açılan kimi yola düşərsən. Bunu eşidən Liska astadan hürməyə başladı. Hav, hav! Ananın sözünə bax, heç yerdə gecələmə. Qarının üzünə bax, küpə girən bara bax. Sənə zərər yetirər. Amma Alyonka Liskanın sözünə baxmadı. Komada gecələməyə qaldı. Küpə girən bara bax, Alyonkadan hardan gəlib hara getdiyini soruşdu. Alyonka da ona hər şeyi danışdı. Küpə girən sevincindən yerindən hoppandı. Yəqin Alyonkanın qardaşları onun bütün qohum əqrəbasını o biri dünyaya göndərən həmin pəhləvanlardır. İndi qardaşlardan hayfını almaq üçün əlinə yaxşı fürsət düşmüşdü. Səhərsi gün küpə girən toya gedirmiş kimi bəzəndi, düzəndi, amma Alyonkanın bütün paltarlarını gizlədib onu oyatmağa başladı. Qalx, gedək qardaşlarını axtaraq. Alyonka durdu, gördü ki paltarları yoxdur. Bəs mən necə gedim? Deyə Alyonka soruşdu. Qarı ona dilənçi paltarına oxşayan cır-cındır gətirdi. Al gey, bu paltarlar da sənə çox yaraşacaq. Alyonka geyindi və boz atı qoşmağa getdi. Küpə girən bir bıçaq və həvəng dəstəsi götürdü. Özü arabada, Alyonkan isə arabaçının yerinə oturtdu. Onlar yolla gedir, Liska arabanın yanı ilə qaçır, yavaş-yavaş yürürdü. Hav, hav, ananın sözünə baxmadın, komada gecələdin. Küpə girən bara bax, pani kimi oturub, sənə isə Alyonka gürzə kimi baxır. Küpə girən bara bax bunu eşitdi. Həvəng dəstəsini götürüb Liskaya atdı. Liska vəngirdədi, küpə girən qarı onun ayağını qırmışdı. Alyonka ağlamağa başladı. Zavallı, yazıq Liska, indi necə qaçacaqsan? Mumla, deyə küpə girən ona hədə qorxu gəldi. Yoxsa səni də onun gününə salaram. Onlar yollarına davam edir, Liska isə üç ayaqla dallarınca qaçırdı. Onlar yeni bir yol ayrıcında çatdılar. Bozat durdu, Alyonka ondan soruşdu. Kişnə, kişnə mənim atım. Söylə, söylə mənə Bozat. De, hansı yolla mən gedim? Qardaşlarım de hardadır? Bozat kişnədi. Sağ tərəfə gedən yolu göstərdi.
Onlar bütün gecəni qalın meşənin içiyle sağ tərəfə gedən yolla getdilər. Səhərin gözü açılmamış bir çəmənliyə çatdılar. Baxıb gördülər ki, qarşılarında ipək alaçıq qurulub. Alaçığın yanında isə 3 at ot otlayır. Bozat sevinclə kişlədi və küpə girənlə Alyonkanı alacağın yanına apardı. Alyonka sevindi. Yəqin mənim qardaşlarım burada yaşayır. Küpə girən qarı isə acıqla pınxırdı. Yaxşısı budur, ağzını yum. Burada sənin yox, mənim qardaşlarım yaşayır. Onlar alaçığa çatdılar. Oradan 3 boylu buxunlu 2 doğlan çıxdı. Onlar bir-birlərinə elə oxşayırdılar ki, sanki bir-birlərinin əksi idilər. Pəgirən arabadan indi və onların yanına getdi. Əziz qardaşlarımın keyfi necədir? Mənsə sizi axtarmaq üçün hər yanı ələk-bələk etmişəm. Yorulub əldən düşmüşəm. Deməli, bizim kiçik bacımız sənsən? Deyə pəhləvan qardaşlar soruşdular. Hə, əlbəttə mənəm, dedi küpə girən. Mən sizin doğma bacınızam. Qardaşlar özlərini bacılarının üstünə atdılar. Onu əzizləməyə, gözlərindən öpməyə, əlləri üstə gəzdirməyə başladılar. Elə sevinirdilər ki, gəl görəsən. Gör ha, deyə onlar təəccüblənirdilər. Gör, biz neçə vaxtdır savaşırıq. Bu vaxt ərzində bizim bacımız nəinki böyüməyə, hətta qocalmağa da macal tapıb. Amma eybi yoxdur. Biz bütün düşmənlərimizin öhdəsindən gəlmişik. Yalnız küpə girən barabaqdan başqa. Onu da tapan kimi yandırıb külünü göyə sovrarıq. Sonra isə evimizə qaydarıq. Bunu eşdən küpə girən istehza ilə qımışdı. Görərik, hərə kim kimi yandıracaq. Bəs səninlə gələn bu balaca qızcığaz kimdir, bacıcan? Deyə böyük qardaş soruşdu. Hə, bu qız mənə qulluq edir. Deyə küpə girən barabaq cavab verdi. O indi mənim arabamı sürür və atımı yemləyir. Yaxşı, dedilər qardaşlar. Onda qoy bizim atlarımızı da otarsın. Küpə girən çevrilib Alyonkanın üstünə çımxırdı. Nə oturmusan? Boz atı aç, otarmağa apar. Alyonka avladı, boz atı açmağa başladı. Qardaşlar isə küpə girən barabaxı əllərinin üstündə alaçağa apardılar. Onu yedizdirməyə, içizdirməyə başladılar. Küpə girən barabax yeyir içir, özü isə fikirləşirdi. Qardaşlar yuxuya gedən kimi onların başını kəsəcəm. Bu vaxt Alyonka çəmənlikdə atların yanında ağlaya-ağlaya oturmuşdu. Kiçik qardaş alaçıqdan çölə çıxdı və Alyonkaya qulaq astı. Alaçığa girib dedi, bilirsən bacı, bilirsiniz qardaşlarım, balaca qızcığaz çəmənlikdə mahnı oxuyur, sanki kiçik bir quşcuğaz cibildəşir. Elə yanıqla oxuyur ki, az qalır adamın ürəyi partlasın. Hə, o mənim qulluqçumdur, Pəgirən barabaq deyir. O bütün bicdikləri bilir, amma çox təmbəldir. Bu vaxt ortancıl qardaş Pəgirənin etirazına baxmayaraq qıza qulaq asmağa getdi. O, Alyonkanın yanıqlı mahnısına qulaq astı. Sonra isə Liskanın hürməyini eşitdi. Hap, hap, küpə girən barabax, alaçıqda oturub, özgə qardaşlarına ilan kimi baxır. Ləzzətlə yeyir içir, kefi də sazdır. Doğmaca bacı isə göz yaşları axıdır. Ortancıl qardaş alaçığa qayıtdı və böyük qardaşa dedi, sən də get qulaq as. Böyük qardaş da getdi. Ortancıl qardaş isə xəlvəti küpə girən barabaxa göz yetirirdi. Böyük qardaş da Alyonkanın mahnısına Liskanın küpə girən barabaq haqqında söylədiklərini qulaq astı və hər şeyi başa düşdü. Tez Alyonkanın yanına gəlib əlindən tutdu və alaçığa gətirdi. Bizim əsil bacımız, bax budur, qardaşlar dedilər. Bu yalancı isə küpə girən barabaqdır. Qardaşlar böyük tonqal qalayıb küpə girən barabaqı oda atıb yandırdılar. Külünü isə göyə sovurdular. Sonra alaçıqlarını söküb, Şad xürrəm Alyonka ilə birlikdə öz yaşlı ata-analarının yanına qayıtdılar.